وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. الحمد لله رب العالمين، الصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. السلام عليكم ورحمة الله وبركاته. Mühterem Müslümanlar, demek hatırladıram arkadaşlar, biz mevzumuz Riyad-ı Salihin kitabındandı. Yani ola bilər burada olan kardeşlerim ekseriyeti için bu təzədir mevzu ya da YouTube'da izleyebilirsə, silsilə dərslərdir. İmam Ən-Nəvəvinin Riyad-ı Salihin kitabını biz başlamışıq Allah'ın izniyle keçməyə. Büyümləri səfərimizin 12. dərsdir artıq. Və biz ixlas mövzusunu qutarmışıq və tövbə, hal-hazırda tövbə babındayıq. Və tövbə ilə əlaqəli son iki hədisi götürəcəyik. Yəni İmam Nəvəvinin Riyad-ı Salihin kitabından və bundan sonra səbir babı gəlir. Və demək, kim istəsə izləmək, yəni əvvəlki dərsləri YouTube kanalda var. İnşallah ora qayıda bilərsiniz və bu günləri biz İmam Ən-Nəvəvinin Riyad-ı Salihin, yəni Salihlər Bağçası kitabında tövbə babında son iki hədisi götürəcəyik Allahın izniyle şərhini. Və qısa olaraq bildirim ki, yəni Riyad-ı Salihin kitabı hədislərdən ibarətdir, hədis və ayələrdən ibarətdir. İmam Nəvəvi bu kitabda demək, əsas mövzulara, yəni insanın gündəlik həyatında deməli, tətbiq etdiyi və etməsi lazım olan, vacib olan məsələlərə toxunur. Və tövbə ilə əlaqəli hədislər və ayələri keçdik və bu babı, ümumiyyətlə İmam Nəvəvi tövbə babını demək, gətirməkdə əsas məqsədi odur ki, İnsan bilməlidir ki, tövbə, yəni insanın yəni etdiyi günahdan, aslı, günahın böyüklüyündən aslı olmayaraq və günahın növündən aslı olmayaraq, tövbə edən insanı Allah Tala bağışlayır. Yəni əsas burada məqsəd budur. Və həmçində tövbənin şərtlərini qeyd elədi İmam Nəvəvi əvvəlki dərslərdə, yəni qısa olaraq xatırladım. Və indi başlayaq 23 və 24-cü hədisləri şərhinə. 23-cü hədis, yəni tövbə babında İbn Abbasdan rivayet olunur. Ən İbn Abbas radiyallahu anhumə ən Rasulullah sallallahu aleyhi ve sellem qal: "Lev ənnə İbn Adəmə vadiyən min zəhəbin əhəbbə ən yəkunə ləhu vadiyəni." İbn Abbas deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dedi ki, əgər Adəm övladı üçün, Adəm övladının bir vadi qızılı olsa, ikincisini istəyər, ikincisini arzu edər. Yəni, ikincisinin olmasını arzu edər. وَلَنْ يَمْلَأَ فَاهُ اِلَّا تُرَبْ Halbuki onun deyir, sonda ağzını və qarnı, ağzını dolduran yalnız torpaq olacaq. وَيَتُوبُ اللّٰهُ عَلَى مَنْ تَبْ Və Allah tövbə edənlərin tövbəsini qəbul edər. Muttafaqun Ali, yəni hədisi Buxari və Müslim rəvayət edib. Və xüsusən diqqət edək, yəni İmam Nəvəvi tövbə babını bu iki hədislə yekunlaşdırır. Yəni bu çox önəmlidir. Yəni adətən insan bir şeyi yekunlaşdıranda nə edir? Əsas məsələni gətirir yekunlaşdıranda. Və demək, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu hədisdə bizə insanın, əksər insanların, yəni hamısını deməyək, çünki yalnız Allahın rəhm etdiyi, lütf etdiyi şəxslər istisnadır. Yəni insanın təbiəti budur ki, insan malı sevir, var dövləti sevir. Yəni insanın təbiəti budur. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, əgər insanın bir vadi, yəni vadi bilirsiniz də nədir? Vadi demək, səhrada olur, deməli, yağış yağarkən, deməli, əmələ gələn boşluqdur, o yoxdur
və su yağış yağarkən həmin vadilərdə su dolur, su dolur. Yəni bilirsiniz yəqin. Və deyir, əgər insanın bir vadi qızılı olsa, əslində bir vadi qızıl insana kifayət qədər bəsdir, düzdürmü həyatına? Əgər bir vadi qızılı olsa, insan ömrünün axırına kimi kifayətdir. Buna baxmayaraq insanın təbiəti belədir ki, insan yenə birini istəyərdi. Və burada nəyi göstərir? Yəni insan Allahın rəhm etdiyi kəslər istisnadır. Yəni insan tamahkardır. Halbuki insanın əsl varlığı, yəni necə ki başqa bir hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, deyir, varlı olmaq malın çox olması demək deyil. Varlı olmaq qəlbin varlı olmasıdır. Yəni qəlbin qane olmasıdır. Səndə olanla, Allahın sənə verdiyi ilə qane olmasıdır. Yəni əgər bu hədis göstərir ki, yəni əgər insan qəlbi qane deyilsə, onun nə qədər malı olursa olsun, o insan yenə kasıbdır. Yəni özünü kasıb hesab edəcək, istəyəcək, arzulayacaq. Amma qəlbi əgər qane olsa və qəlbi də nə vaxt qane ola bilər, əgər mömindirsə. Yəni insan iman insanın bu insanın bu xəstəliyini aradan qaldırır. Yəni insan başa düşür ki, dərk edir ki, əsas məqsədim axirətdir. Əsas məqsədim, yəni mənim bu dünyada var olmağımın əsas məqsədi axirəti qazanmaqdır. Və insan əgər bunu dərk edirsə və axirəti üçün çalışırsa, bu zaman insanın qəlbi qane olur. Və nə var, Allahın onu nə veribsə, ona qane olur. Yox, əgər bunu düşünmürsə, o halda insan nə qədər versə yenə doymayacaq. Yəni, bu insanın təbiəti belədir. Və necə ki, bir hədisdə Peyğəmbərimiz s.ə.v. belə dua edərdi. Allahumma lə təcəl dünyə əkbərə həmminə və lə məbləğə ilminə. Yəni, dua Peyğəmbərimiz s.ə.v. etdiyi dualardan biridir. Yəni, bizə də öyrədir ki, Allahım, dünyanı mənim əsas məqsədim eləmə. Yəni, bu həyatda yaşayıramsa, mənim əsas məqsədimi dünya əldə etmək etmə. Və lə məbləğə ilminə. Yəni, fikrim, zikrim ancaq dünya olmasın. Onun qədər insan gələk dua eləsin. Və bu hədis, yəni insanların, bir çox insanların halını vəsf edir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, insanın halı belədir və doymur. Və ona görə də bunun müalicəsi nədir? Yaxşı, bunun müalicəsi nədir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, və yətubullahu alə mən təb. Yəni hədisin axırında. Allah tövbə edənlərin tövbəsini qəbul edir. Nə deməkdir? Yəni, alimlər qeyd edirlər ki, yəni insan mal dövlətə hərisdir, mal dövlətə can atır və insanın bu mal dövlətə həris olması bir çox hallarda ona haram yolla mal əldə etməyə şövq edir, təşviq edir. Yəni, insanı şövq edir ki, insan haram yolla əldə etsin malı. Çünki mal dövləti sevir axı və bunun da yolu nədir? Tövbə etməkdir. Yəni, ona görə insan hər gün gələk tövbə eləsin. Tövbəsini daim təzələsin. Bunun yolu budur. İnsan mala hərisdir, mal dövlət sevir və bu mal dövləti sevmək neynir onu? Haram yollara əl ata bilər. Və əl atır da. Haram yollar da nədir? Riba, sələm, aldatmaq, yalan, qış. Ondan sonra baxırsan oğurluq, haqsız yerə başqasının malını götürmək, alıb qaytarmamaq, borc alıb qaytarmamaq, ticarət adı ilə şəriklik edib, sonra pulu qaytarmamaq. Yəni, bunlar hamısı nədir? İnsanın hərisliyindən irəli gəlir. Yəni, mal dövlətə sevgisindən irəli gəlir. Və bunun yolu nədir? Tövbə eləmək. İnsan əgər tövbə edərsə, Allah onu bağışlayar. Sözsüz ki, əgər haqq sahiblərindən halallıq alandan sonra. Və ona görə də bu hədisin əsas İmam Nəvəviniyə götürüb, hədisin sonunda Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Və yətubullahu alə mən təb." Allah tövbə edənlərin tövbəsini qəbul edir.
Növbəti hədisimiz 24-cü hədis, sonuncu hədisimiz Abu Hurayra'dan rivayet olunur. Abu Hurayra rivayet edir ki, "Enne Rasulullah sallallahu aleyhi ve sellem qal: Yadhaku Allahu subhanahu ve taala ila rajulayn yaqtulu ahaduhuma al-akhar. Akhara yadkhulani al-jannata." Allah Teala iki nəfərə gülür. Bu iki nəfər kimlərdir? Biri digərini öldürür və hər ikisi cənnətə girir. Yəni Allah Teala bu insanlara gülür. Niyə gülür? Nə üçün cənnətə girirlər? Yuqatilu hada fi sabilillah. Yəni bunlardan biri kafir olub, digəri mömin olub. Mömin Allah yolunda döyüşür, cihadda. Fəyuqtalu və kafir tərəfindən öldürülür. Şəhid olur. Və sonra həmin kafir İslamı qəbul edir. Thumma yatubu Allahu alal qatil. Sonra Allah Taala qatilin tövbəsini qəbul edir. Yəni İslamı qəbul edir, tövbə edir. Fəyuslimu və yustəşhadu. Və o da şəhid olur Allah üçün. Allah yolunda o da gedir, başqa bir döyüşdə şəhid olur və o da cənnətə girir. Bu hədisi də Buxari və Müslim rivayet etmişlər. Fikir verin. İki dənə insan düşməndirlər bir-birinə. Yəni bu da Allahın rəhmətidir, lütfünün genişliyindəndir. Yəni İmam Nəvevi də məhz buna görə bu hədisi qeyd edib. Yəni insan İslamın düşməni olsa belə vaxtı ilə tövbə edərsə Allah onu bağışlayacaq. Baxmayaraq ki, İslamın düşməni olub. Möminləri öldürür, möminlərin əleyhinə döyüşüb, məsələn. Və buna aid, bu hədisə aid çoxdur məsələlər, yəni sahabələrin həyatında. Məsələn, Xalid ibn Valid, radiyallahu anhu. Uhud döyüşündə müşriklərin başçısı idi, rəhbəri idi. Və o, onun belə deyək, həmləsi səbəbindən müsəlmanlar məğlub oldu. Və həmin döyüşdə nə qədər müsəlman 70-ə yaxın müsəlman sahabə dünyasını dəyişdi. Şəhid oldu. Və Peyğəmbər s.ə.v yaralandı və s. Yəni, bilirsiniz yəqin. Və sonra Xalid ibn Valid İslamı qəbul elədi. Və başladı müsəlmanlar üçün rəhbər olmağa. Yəni döyüşlərdə. Və onun da bildiyimiz kimi rəhbər olduğu bütün döyüşlər müsəlmanlar qalib gəlmişdir. Yəni, bu Allahın rəhmətindəndir. Görün, bu dinin gözəlliyindəndir. İnsan tövbə edərsə, Allah onu bağışlayır. Və ümumiyyətlə, qardaşlar, insan tövbə edərkən, Allahın adlarından biri ət-təvvab, bildiyimiz kimi, yəni tövbələri qəbul edər. Bir insan tövbə edərsə, bilsin ki, bu Allahın ona müvəffəqiyyətidir. Yəni, Allah onu müvəffəq edib bu tövbəyə. Əgər Allah müvəffəq etməsə, insan tövbə edə bilməz. Və necə ki, bundan əvvəlki hədisdə, Ka'b ibn Malikin hədisində, Allah Teala ayə nazil edir Tövbə surəsində, deyir, ثُمَّ تَابَ اللَّهُ عَلَيْهِمْ لِيَتُوبُوا Sonra Allah onların tövbəsini qəbul etdi ki, tövbə etsinlər. Yəni, ola bilə sizə qəribə gələr. Necə yəni, tövbəsini qəbul etdi ki, tövbə etsinlər. Yəni, onları tövbəyə müvəffəq etdi ki, tövbə etsinlər. Ona görə də alimlər deyir ki, Allah Teala bir insan tövbə edirsə, bilsin ki, bundan əvvəl Allah onu bir dəfə bağışlayıb, tövbə edib ona, onun günahını bağışlayıb. Onun tövbəsini qəbul edib, belə ki, onu müvəffəq edib tövbəyə. Sonra o tövbə edib və sonra yenə onun tövbəsini qəbul edib. Yəni Allah Teala birinci insanı tövbəyə müvəffəq edir, sonra onun tövbəsini qəbul edir. Onun görə Allahın alimlər dedilər ki, bir insanın tövbə etməsi iki tövbəni əhatə edir. Birincisi Allah onun tövbəyə müvəffəq edir, ikincisi isə tövbəsini qəbul edir. Və demək bu hədisdə əsas, yəni bayaq qeyd elədiyim kimi, İmam Ən-Nəvəvinin bu hədisi gətirməkdə əsas məqsəd odur ki, insan heç vaxt ümidsiz olmamalıdır. Günahın nə olursa olsun, yəni necə olursa olsun, böyük olursa ondan sonra
sayı çox olursa, çünki bəzi insanlar var, məsələn, deyirsən ki, tövbə elə, deyir, mən harayım, mən o qədər günah eləmişəm ki, yəni ümitsizliyə qapanıb. Yəni bu şeytandandır, bunu biləsiniz. Yəni şeytan insanı ümitsizliyə qapandırır. Və belə bu hədis göstərir ki, insan günahın böyüklüyündən asılı olmayaraq və sayın çoxluğundan asılı olmayaraq əgər tövbə edərsə, Allah Taala onun tövbəsini qəbul edər. Baxın, iki insan düşməndirlər bir-birinə. Amma qiyamət günü cənnətdə bir yerdə olacaqlar. Çünki qiyamət günü cənnətdə Allah Taala onların qəlbindən kin-küdurəti çıxardacaq. Allah Taala buyurur ki, Quran-ı Kərimdə Əl-Hicr surəsində وَنَزَعْنَا مَا فِي صُدُورِهِمْ مِنْ غِلِّنْ اِخْوَانًا عَلَى سُرُرٍ مُتَقَابِلٍ Biz deyil, onların qəlbindən kin küdurəti çıxardacaqız. Onlar qardaş olaraq taxtlarda qarşı-qarşıya eləşəcəklər. Yəni, bu Allahın rəhmətidir. Və ona görə insan heç vaxt ümitsiz olmamalıdır. Heç vaxt ümitsizliyə qapanmamalıdır. Bundan əvvəlki hədis, yəni o da demək ki, tövbə babındaydı. Niyyət babı, niyyət ixlas babında. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, iki kişi qılıncıları ilə qarşı-qarşıya gələrlərsə, döyüşərlərsə, öldürən də, öldürülən də cəhənnəmdədir. Bundan əvvəlki hədis. Əl-qatil və məqtul finnər. Burada isə dedi, öldürən də, öldürülən də cənnətdədirlər. Orada nə üçün? Çünki onlar haqsız yerə vuruşurdular. Və məqsədləri də bir-birini haqsız yerə öldürmək idi. Ona görə də orada nə oldu? Həm qatil, həm də öldürən, həm öldürülən də cəhənnəmdədir. Lakin əbədi deyil. Yəni biz bunu qeyd elədik. Əbədi sayılmır burada. Yəni əbədi yox. Allah istəsə onların demək sonda onlar cənnət əhli olar. Əgər tövhid əhlidirsə. Amma burada isə nə dedi? Öldürən də, öldürülən də cənnətdə. Çünki bunlar birincisi öldürülən adam Allah yolunda döyüşürdü. Ona görə də cənnətə girdi. Yaxşı, öldürən nə üçün cənnətə girdi? Çünki o da tövbə elədi. Allah onun tövbəsini qəbul etdi və bu da göstərir ki, İslam özündən əvvəlkiləri yuyur, silir, aparır və həmçində tövbə də özündən əvvəlkiləri silir. Və bu hədis İmam Nəvəvinin son, yəni tövbə babında gətirdiyi son hədisdir. Və nə üçün bunu sona saxladı? Göstərsin ki, yəni insan hətta Allahın düşməni olubsa belə, Allahın İslam'a, İslam əleyhinə vuruşubsa belə, amma tövbə edərsə Allah onun tövbəsini qəbul edər. Yəni Allahın lütfi böyükdür, rəhməti böyükdür. Allah Taala nə deyir Quran-ı Kərimdə? Ey özlərinə qarşı həddini aşmış qullarım, Allahın rəhmətindən ümidinizi üzməyin. Həqiqətən Allah günahları Allah Taala günahların hamısını bağışlayır. Həqiqətən o bağışlayandır və rəhəmlidir. Bu qədər qardaşlar bu barədə. İnşallah gələn dərslərimizdə biz demək səbr barədə keçəcəyik. İmam Nəvəvinin səbr babını başlayacağıq keçməyə. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə alihi və ashabihi ecməin.